Haqq olan qiyamət. Nədir haqq olan qiyamət? Sən nə biləsən ki, nədir haqq olan qiyamət? Samud və Attayfaları qəbilələri qorxuya salan qiyaməti yalan saydılar. Samud tayfası qorxunc bir səslə məhv edildi. Attayfası isə hədsiz soyuq və şiddətli küləklə yox edildi. Allah onu 7 gecə 8 gün fasilə vermədən onların üstündə əsdirdi. Sən orada olsaydın, o tayfanı xurma ağacının yığılmış çürük gövdələri kimi yerə sərilmiş görərdin. Sən onlardan qalan bir kimsəyə heç raz gəlmisənmi? Firun da ondan əvvəlkilər də altüst olmuş kəndlər lütqvümü də günah işlətmişdilər. Onlar öz Rəbbinin elçisinə asi oldular. O da onları şiddəti artan bir əzabla yaxaladı. Su aşıb taşdıqda biz sizi üzən gəmidə daşıdıq. Sizə bir xatırlatma olsun və yadda saxlayan qulaqlar onu yadda saxlasın deyə belə etdik. Sur bircə dəfə üfürüləcəyi yen ə dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı zaman həmin gün vaqiə qopacaq göy yarılacaq və həmin gün o tüs olacaq mələklər isə onun ətrafında olacaqlar o gün sənin Rəbbinin əlşini 8 mələk daşıyacaqdır o gün siz məhşərə gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcəkdir